Bugün dünya miqyasında Türkiyə ilə Azərbaycan qədər bir-birinə yaxın olan ikinci ölkələr yoxdur. Əgər axtarmaq istəsəniz, tapa bilməzsiniz, yoxdur. Bəli, Müzəffər Ali Başkomandan Prezident İlham Əliyev bu fikirlərini ifadə edərkən, təbii ki, müstəqillik illərində iki dost və qardaş ölkə arasında münasibətlərin inkişaf dinamikası və xarakterini istinad edir. Azərbaycan xalqının qürur məsələsi olan Dağlıq Qarabağ münaqişəsinin hərbi siyasi yolla həlli zamanı, Türkiyənin verdiyi siyasi və mənəvi dəstək isə eyni köklərə, ortaq mədəniyyətə və ortaq dəyərlərə malik xalqlar üçün bir nümunə sayılmalıdır. Bu münasibətlərin zirvə nöqtəsi isə iyunun 15-də imzalanan Şuşa bəyannaməsidir. Bugün imzalanmış birgə bəyannamə, müttəfiqlik haqqında bəyannamə əlaqələrimizi, ilişkilərimizi ən yüksək zirvəyə qaldırır. Bəyannamənin adı müttəfiqlik haqqında bəyannamədir və bu ad özü-özlüyündə hər şeyi göstərir, hər şeyi deyir. Biz bugün keyfiyyətcə yeni əlaqələr qurmuşuq və bu bəyannamədə göstərilən bütün müddəalar bizim gələcək işbirliyimizin təminatçısıdır. İyunun 15-də Ulu Öndərin hakimiyyətə qayıdışını simvolizə edən Milli Qurtuluş günündə iki dost və qardaş dövlətin liderlərinin imzaladıqları müttəfiqlik sazişi adlanan Şuşa bəyannaməsi haqlı olaraq Bakı-Ankara strateji münasibətləri üçün bir mərhələnin yekunu və yeni mərhələnin başlanğıcı kimi dəyərləndirilir. Çünki Şuşa sazişi 44 günlük müharibədəki qələbə hesabına Cənubi Qafqaz regionunda yeni reallıqları rəsmiləşdirən və gələcək əməkdaşlığın yol xəritəsinə çevrilən bütün prioritetləri özündə əks etdirir. Bu zəfəri hər kəsin ortaq zəfəri halinə getirmək bizlərin elindədir. Bir daha Kafkasya'nın boynuna kimsenin esaret zinciri vuramaması için önümüze çıkan fırsatları hep birlikte en iyi şekilde değerlendirmeliyiz. Biz bu mücadeleyi kendimiz ve dostlarımızla birlikte dünya beşten büyüktür diyerek küresel düzeyde de veriyoruz. Bugün dünya miqyasında həqiqətən də əsr qardaşlıq münasibəti kimi səciyyələndirilən Azərbaycan-Türkiyə əməkdaşlığı həm də iki ölkə liderinin şəxsi dostluq və qardaşlıq əlaqələrinə söykənir. Kiçik bir statistikaya baxaq. 2014-cü il aprelin 26-sında Çexiyada keçirilən Şərq Tərəfdaşlığı proqramının sammitində Prezident İlham Əliyev tədbirdə Türkiyənin ünvanına ittihamlar səsləndirən Ermənistanın o vaxtki prezidenti Serjik Sarkisyanın layiqli cavabını verdi. Bundan bir il sonra, 2015-ci il noyabrın 15-də Azərbaycanın dövlət başçısı Prezident Ərdoğanın dəvəti ilə Antalya'da keçirilən Böyük 20-lərin zirvə görüşündə iştirak etdi. Türkiyə Prezidentinin 2019-cu il oktyabrın 14-də Türk Şurasının zirvə görüşü, 2020-ci il fevralın 25-də Türkiyə-Azərbaycan Yüksək Səviyyəli Əməkdaşlıq Şurasının iclası, 2020-ci il dekabrın 10-unda keçirilən qələbə paradında iştirak etmək məqsədi ilə Bakıya etdiyi səfərlər də həmin dostluğun davamı və qarşılıqlı münasibətlərin yeni keyfiyyət mərhələsinə qalxdığı kimi şərh olunmalıdır. Son məlumatlara görə, dövlət başçılarının cari il daha bir dəfə, noyabrın 12-sində İstanbulda bir araya gələcəyi gözlənilir. Beləliklə, statistikadan da görünür ki, Azərbaycan və Türkiyə qardaş dövlətlər kimi hər zaman bir-birinin yanındadır və bu iki ölkəni ayırmaq, aralarına nifaq salmaq, onların maraqlarını tapdalamaq bundan sonra da heç kəsə müyəssər olmayacaq. Malik Həsənov, Elnur Orucov, Xəbərlər.